Səryan sakini hər kəsin marağına səbəb olacaq qoşqulu velosiped düzəldib. 24 yaşlı Agil İbrahimovun hazırladığı velosipedlə 50 kilogramdan artıq yük daşımaq mümkündür. O, qoşqulu velosiped düzəldərkən qaz borularından istifadə edib. Layihəsini özü hazırlayan Agil İbrahimovun düzəltdiyi yeni velosiped 3 funksiyadan ibarətdir. Birinci proses adi velosiped kimi sürməni ötür nəzərə tutulub. İkinci proses şəhər içi qoşqu vasitəsilə sürmək üçün. Üçüncü növbədə uzun, uzaq yol çıxmaq üçün bunları bura taxmaq, yəni şərtin uzun yol çıxmaq üçün istifadə olunur. Qoşqulu velosiped adi velosipedlərdən həm uzunluğuna, həm də hündürlüyünə görə fərqlənir. Təkərin ölçüsü 26 velosipedə ölçüsündən nəzərə tutmuşam. Səpi 2 səp birləşməsindən istifadə olunub. Təkərin aparıcı çarxı məsafəsi uzun olduğuna görə 2 səpi birləşdirib və onlardan 1 səp əmələ getirmişəm və bu da velosipedin uzun səpli olmasına da gətirib çıxarıb. Agilin hazırladığı bu qeyri-adi velosipedi həm qoşqusuz, həm də qoşqulu sürmək mümkündür. Yük götürmə qabiliyyəti isə 50 kiloqramdan artıqdır. Bir həftədən çox ərsəyə gələn qoşqulu velosiped şəhər küçələrində hər kəsin marağına səbəb olub. Konstruktor yaxın günlərdə hər kəsi heyrətləndirəcək yeni velosipedlər düzəltməyi də planlaşdırır. Qeyd edək ki, Agil İbrahimov bir müddət bundan öncə 2 sepli, 2 təkərli velosiped düzəltməklə gündəmə gəlmişdi.